Ben evde oturduğum evde, kafede, elim kolum tutuldu. Gittim hekime. Hekime muayene başlamıştı, sonra bir Covid tuttu beni. Ondan sonra gittim orada yattım. Oradan çıkandan sonra gene muayenem gitti. Gene öyle bir tesir olmadı. Ondan sonra geldim. Ergün hekimin yanına. Bir kurs muayene olundum, gittim. Sonra arada fasile verdim. Sonra fasileden sonra yine geldim. Şimdi yavaş yavaş Ergün hekimin hesabına veriyorum. Çok sağ olsun. Ömür billahi yavaş yavaş veriyorum. Yukunuz necədir? Pişirir. Yaxşıdır, iştahın yaxşıdır. Gündə 3 dəfə normal yeməyini yeyirəm. Aha. Əvvəlkindən fərqli nə olub sizdə? Yəni bura gəlməmişdən əvvəl nə tər idi, indi nələr yaxşılaşıb? Əvvəl məsələn qalxam otura bilmirdim, dura bilmirdim. İndi qalxıram, otururam, dururam. Özün tutursan gəzirsən indi. Asta-asta tutursan gəzirsən. Ağır gün hər təşəkkür edirəm. Ona görə ki, mən bura gələndə geriye bilmedim, bir siyahım yok idi. Onun malicesinden sonra yavaş yavaş geriyorum. Şimdi ona çok teşekkür ediyorum. İkar Hanım çok emosyonal kadındı. Gelen de depresif vaziyetteydi. Şimdi yavaş yavaş o depresiyadan da klas olur. Tedricen malzelerle daha da serbest gezeceksin İkar Hanım. Nigar xanım bir il bundan əvvəl işimin insult keçirdi, qanın vaxtalanması nəticəsində tromb olub və görüb ki, birdən-birə əl ayağı tutulub və sağ tərəfli hemoparez. Ona görə xəstəxanaya yerləşdirilib və qısa bir müddətdə də COVID onu tutub. Ona görə həm COVID-ə görə, həm beynin işemik xəstəliyinə görə müalicə alıb, yaşına görə biraz müalicələr az təsir göstərib. Ev şəraitində qalan malicələri etsə də heç bir irəliyəş olmuyor və bizim klinikaya müraciət edəndə çox bədbin haldaydı, depresiv vəziyyətdə idi. Çünki çox işlək qadın olub, zirəng olub, indi birdən-birə tərpənməz halda olmağı ona çox pis təsir edirdi. Bəsi biz 3 ay bundan əvvəl ilk dəfə bioloji tənzimləyici terapiya başladıq və onunla yanaşı fizioterapiya reabilitasiya işləri görüldü. 3 ay xəstəyə fasilə verildi və indi gələndə artıq üzündə bir təbəssüm, əhvalın nisbətən yaxşı olduğunu gördük. Bu da ondan irəli gəldi ki, xəstə müalicələrin ona effekt verdiyini gördü. Və bugün ikinci kursumuz artıq bugün sona bitir və çox sevinirəm ki, bizim Nigar xanım artıq köməklə də olsa ayaq üstə durur, gəzə bilir və yenə də ona müəyyən fasilə təyin eləmişik. Allah qoysa, gələn səfər gələndə görüm ki, öz ayaqları üstündə sərbəst qapıdan içəri girsin. Bax, bunu arzulayıram mən Nigar xanıma və ümid edirəm ki, bu irəliləyişi gördükcə onun da bu depresiyası tamam keçəcək və o xoş, necə deyirlər, əhval ruhiyyə də insanda optimizm yaradır və ona güc qüvvət verir ki, öz ayaqları üstündə sərbəst dayansın. Ola bilər ki, elə bu gündən sən sərbəst gezəsən. Hər şey olar, həyatda hər şey olar. Sən ancaq inanmalısan yaxşı şeylərə.